Kəskin hava şəraiti ilə əlaqədar Bakıdan Şuşa istiqamətinə müntəzəm reys həyata keçirən avtobusun Şuşadan geriyə qayıtması təxirə salınıb. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən bildirilib ki, vəziyyət nəzarətə götürülüb. Güclü qar və yolların buz bağlamasına baxmayaraq, aidiyyatı dövlət qurumlarının operativ və koordinasiyalı fəaliyyəti, həmçinin sürücünün peşəkarlığı sayəsində sərnişinlər Şuşa şəhərinə çatdırılıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi xüsusi texnika cəlb edərək yolları qardan və buzdan təmizləyib. Yol boyu Avtobus Daxili İşlər Nazirliyinin nümayəndələri tərəfindən müşayiət edilib. Hərəkət qrafikində gecikmə baş verdiyindən sərnişinlərin təhlükəsizliyini təmin etmək məqsədi ilə geri dönüş təxirə salınıb. Azərbaycan Prezidentinin Şuşa rayonu üzrə xüsusi nümayəndəliyi və Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi tərəfindən sərnişinlər qayğı ilə əhatə olunub. Sərnişinlərin Şuşada qalmasına və daha sonra təhlükəsiz geri dönməsinə şərait yaradılıb. Belə ki, onlar hosteldə yerləşdirilib və isti qida ilə təmin ediliblər. Bugün səhər saatlarında sərnişinlər planda nəzərdə tutulan yerləri ziyarət etdikdən sonra Bakıya yola düşüblər.